Ötən gün tarixin unudulmaz anlarına birgə şahidlik etdik. Prezident İlham Əliyev şanlı üç rəngli bayrağımızı Xankəndi, Xocalı, Ağdərə, Xocavənddə, həmçinin Sərsəng su anbarı ərazisində və Əsgəran qəsəbəsində ucaldıb. Dövlət başçısı Xankəndi şəhərində xalqa müraciət edib. Hatırlayıram o vaxt bəziləri sual verirdi, nə üçün? Nə üçün biz o vaxt noyabrın 10-da müharibəni dayandırmağa razılıq verdik? Bugün, bax burada durarkən bir də bildirmək istəyirəm ki, hər şeyi biz vaxtında etməliyik və etmişik. Azərbaycan xalqının böyük əksəriyyəti o vaxtda, noyabrın 10-da və ondan sonraki 4-də çox yaxşı başa düşürdü ki, biz istədiyimizə nail olacaq. İstədiyimizsə, bax, burada dalğalanan Azərbaycan bayrağıdır. Bu binada ən ali kürsüdə oturanların bəziləri İndi Bakıdadır. Onlar Bakıya gəlmək istəyir. Onlar bizi hədələyirdilər. Onlar deyirdilər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları Qənimət parkındadır. Onlar deyirdilər ki, Bakıya gəlib çay içəcəklər. Burada da haqlıdırlar. İndi çay içirlər, istintak təcridxanasında. Üç özünü prezident adlandırmış təlxək. Bax, burada oturub, bizə meydan oxuyub. Bizi hədələyirdi, bizi təhqir eləyirdi. Bizsə təmkinlə hər şeyə yanaşdığımız kimi, Bu məsələyə də təmkinlə və səbirlə yanaşırdıq. Çünki bilirdik ki, biz bura gələcək. Mən bunu bilirdim. Düz 20 il bundan əvvəl. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan xalqına və özümə o sözümə verdim.